bizim ailə Əmircan kəndində elmi tərəfdən tanınır. Mənim atam astrofizik olub, qardaşım riyaziyyatçı olub, özüm də əslində riyaziyyatçıyam. Mənim xislətim belədir. İçimdən mütləq ki, bir nəsə yaratmaq keçir deyənə, bu xarratlıq məni daha çox cəlb elədi. Hər bir şeydə sosial təminat öz rolunu göstərir. Daha artıq maddiyyat olsun deyənə bəlkə də bu sənəti seçdi. Amma bu sənəti də seçmişəm bir hobi kimi. Mən düşünməzdim ki, bu qədər yəni tələbat, bu qədər istək olacaq bu işlərə. Dərindən də bilməmişəm ki, bu sənətin hansı xırdalıqları var. Xarratlıq bir taxta işi ilə bitmir. Xarratlıq bir dəryadır. Yəni, getdiyicə gedirsən, elə bir sənətlər var ki, onun əvvəli və sonu var. Oxudun, bitirdin və oldun kamil. Mən bu dünya yaranandan xarratlıqdır və bunun üçün bir çox sənətlərdir. Bunun sonu yoxdur. Yaradıcılıq olduğuna görə yaratdıqca yaradırsan. Zaman dəyişir, tələblər dəyişir. Ona görə də sonsuz bir sənət kimi qəbul edirəm. Bizim oyuncağımız kitablar olub, dəftər olub. Atam elmişçi olduğuna görə bu bizdə bir prioritet olub ki, mütləq oxumalıyıq. Təbii ki, indiki düşüncə ilə uşağın oğlu uşaq olmalıdır, prinsipi mənim üçün keçərli deyil. Uşağın oğlu xarrat da ola bilər. Əsas odur ki, kamil bir sənətkar olsun. Mən sadəcə bir hobbi kimi ki, yüngül bir stul, belə bir şey düzəltməklə öz durumumu saxlayaram. Sonradan bu durum artıq bir biznesə çevrildi. Tək əldən səs çıxmaz, məcburi artıq professional bir komandada yığmağa tələb olundu. Bu cürlə də artıq 7-ci il keçir ki, davam edirik. Təbii ki, hər bir işin sonunda maddiyyat var. Biz üçün maddiyyat ilk sıralarda dayanmır. Deviziniz belədir. Əgər zəhmət varsa, artıq maddiyyat var. Amma maddiyyatı düşünüb işə başlamaq, işdən ləzzət almaq deyil. Biz Vüqar bəylə başlamışıq da bu yolu. Vaxt olub, bütün xərcləri çıxandan sonra ortada 7 manat pul qalıb. Mənim övladlarımın sayı Vüqarın övladlarının sayından çoxdur. Biz belə bir ədalətli bölgə eləmişik ki, sənin uşaqların çoxdur, 4 manatı sən götür, 3 manatı mən götürürəm. Biz 7 manatı da bölmüşük. Artıq işimiz tutub, komandamız var. Təbii ki, kifayət qədər məbləğ var ki, bu işi görməyə də həvəs yaranır, ailəni dolandırmağa da və yeni təzgahlar və perspektivlər qurmağa yaranır. Yəni, kifayət qədər, istənilən işdə kifayət qədər qazanc var, onu tapmaq, görmək və inkişaf etmək lazımdır. İş prosesimiz də olur ki, əsasən onlayn işləyirik. Bizə yalnız şəkillər gəlir. Biz demək olar ki, müştərilərimizi tanımırıq. Üzdən görmürük onları. Şəkildən artıq çertyorlar çəkilir. İş başlamamışdan qabaq o çertyor müştəriyə təqdim olunur. Və əgər razılıq varsa, bəyənilirsə, sonradan proseslər başlayır. Doğrama prosesi, xam malın doğranması, sonradan onun hamarlanması, formalara və ölçülərə salınması və quraşdırma. Proses bundan ibarətdir. Və təbii ki, orada Eko olduğuna görə əksər məhsullar bizə rəngsiz və laqsız təqdim olunur. Müştərinin istəyinə asılı olaraq rəng də vurula bilər. Amma bu bizdə prioritet deyil. Biz onun o xam malın gözəlliyini qorumaq istəyirik. Məhsullarımızı təbii ki, Azərbaycandan alırıq. Bu iş üçün məhsul tapmaq bir qədər çətindir. Tikinti materialı bazarları çoxdur, amma o ağaclardan işləmək olunur. Qurudulmuş ağaclar lazımdır, teksturası olmalıdır. Əsasən işlənilir şam ağacı, amma şam ağacı çox keyfiyyətli ağac sayılmır. Maddi durumuna görə əl çatandır, orta təbəqənin də əli çatdığına görə böyük məhsullar şam ağacından işlənilir. Qoz, palıd, fıstıq, göyrüş, bu kimi ağaclar daha gözəldir, daha teksturalıdır, daha uzun ömürlüdür. Amma maddi baxımından təbii ki, şam ağacından qat-qat bahadırlar. Əlsiyə gələn məhsulun da maya dəyəri təbii ki, yüksək olur, alıcılıq qabiliyyəti olmur. Sifarişçiyə bizdə yoxdur sözün deməməyə çalışırıq. Ona görə də istənilən bir məhsuldan bir ekzemplər də olsa mütləq olur. İlk işimiz sunumluq deyirlər indi müasir dildə, doğrama taxtası. Çox primitiv vəziyyətdə əl şkurkaları ilə, hamarlamaqla sadəcə özümüzə bir stimul verirdik. Artıq o işlər yoxdur, çünki uzun illər bundan qabaq o işləri özümüz bəyənməyib sıradan çıxartdıq. Amma vaxt-vaxt o işləri biz bəh-bəh deyirdik, alındırdıq. Sonradan uşaq oyuncaqlarına başladıq. Bizə belə gəldi ki, Azərbaycanda eko uşaq oyuncaqlarına tələbat olmalıdır. Belə də oldu. Yəni, bizim əsas indi də işimizin böyük bir qolu uşaq meybelləri, uşaq oyuncaqlarıdır. Hamısı da eko təbii ağacdan.
taxtaya tələbat demək olar ki, ildən ilə artır. Plasmas, MDF, belə şeylər elə bir ki, aşağı səviyyə düşür. Ağac materialı olsun, eko olsun. Bu da insanların düşüncə tərzini dəyişir. Və sifarişlər çox qeyri-adi olur. Sağ olsun, rəssamımız Vüqar bəy, onun sayəsində biz istənilən yükün altına girə bildik. Çünki hər bir yollanılan məhsulun çertiyoji yük götürmə qabiliyyəti uşaq stullarıdır. Bunların qarantı olmalıdır. Uşaq ondan həm stul kimi istifadə edir, həm maşın kimi istifadə edir. Hazırlananda da o məhsul o keyfiyyətə hazırlanmalıdır ki, istənilən tələbata uyğun olsun. Belə bir nüans deyim sizə, yaxın insanlardan gəlib gedənlər olurdu. Biz də onlara təklif edirdik ki, bir sənət öyrən, vacib deyil, xarakter olsun. Bizim həmişə olaraq bir misalımız olurdu. Bu stolun kənarında biz dayanmışıqsa, deməli, burada nəsə var ki, dayanmışıq. Düşüncə tərzi dəyişir, ildən ilə istək çoxalır nəsə yaradmağa. Pis vərdişlərdənsə onlar nəsə yaradmaq istəyirlər. Bizimlə əməkdaşı eləyən insanların əksəriyyəti də məktəb uşaqlarıdır, tələbələrdir. Gəlirlər, öyrənirlər, yaradırlar və o sənətə yiyələmək həvəsi daha çoxdur. Qapımız da hər bir zaman öyrənmək istəyənə açıq. Həftədə bir dəfə 10 gündən bir master klaslar olur bizdə. Az yaşlı uşaqları cəlb edirik bura. Kiçik işlər, şukurkalamaq, hamarlıq, çertiyor, 8-10 uşaq var ki, gəlib gedir. Özümüzün ona deməyimiz bir qədər təkəbbür çıxır, amma yəni eşidirik ki, yəni bir böyük iş görürsünüz ki, bu qədər insanı cəlb eləmişsiniz. Bu elə iş prosesidir. Bunların çatdırılma məsələləri var. Çox insanlar var ki, bir nöqtədən, amma bu çörək çox yerə paylanır. Mənim böyük qızım bizim bir yolu götürdü. Əsas mandala mücrü işlərinə baxır. Bizim hazırladığımız yarım fabrikatların üstün bəzəklə sonlandırır. O da belə bir işlə məşğuldur. Biz özümüz davamçı olmadıq, amma bizim davamçımız var. Bizdən sonraki belə deyək nəsilə gənclərə tövsiyə odur ki, fərqi yoxdur hansı işlə məşğul olurlar. Bir sənətə mütləq yiyələmək lazımdır. İstənilən bir işində, bunu biz də demirik, bütün dünya praktikası belə deyir. Bir il, iki il çətin dövrləri olur ki, o dövrdən keçməlisən ki, o iş bəhrə tutsun. Həvəsdən düşməmək lazımdır. İlkin növbədə işə sevgilə yanaşmaq və şkala aşağı gedən zamanlarda həvəsdən düşməmək lazımdır. Sonda mütləq ki, yaşıl işıq var. İstəyir ali məktəb tələbəsi ol, istəyir fəhli ol, fərqi yoxdur. Sənin mütləq ki, bir sənətin olmalıdır. Bu, dünya yaranan belədir. Sənətkarlar ac qalmıyorlar. Sabah mənə də bir gözəl vəzifə təkif edə bilərlər. Mən də gedib işləyə bilərəm. Amma o zəncir qırılanda mənim qaydası sənətim və işim var.